bir başka bir sevgi de var. Bu ətir sevgisidir. Hı hı. Gözəl qoxulara sevgidir. Hansı ki bu günləri elə çox nə gözəl ki kişilər də, qadınlar da parfümeriyanı sevirlər. Parfüm de Avropa. Orada istənilən parfüm var. İstənilən parfümü qalıcılığına söz ola bilməz. Fəxri, nə zaman parfüm de Avropadan ətir bizə sifariş verirsə? İnşallah bugün tanış oldum. İstədiyiniz vaxt onu edək. Instagram'da yazırsan parfüm de Avropa. Oldu mu? Həm də bir başka elan var. Artık əzbərlədim. Bir başka elan var. Parfüm de Avropa şirkəti qarşıdan gələn yeni il münasibəti ilə hər kəsi təbrik edir və bayram qabağı doğmalarınıza və əzizlərinizə hədiyə alacağınızı, yəni bizə hədiyə alacağınızı nəzərə alaraq sizə əlverişli kampaniya təqdim edir. Belə ki, dekabr ayı ərzində Parfüm de Avropadan alacağınız ətirləri bütün müştərilər ilkin ödənişsiz, faizsiz, kredit şərtləri ilə 3 ay müddətinə ödəyərək əldə edə biləcəksiniz. Kampaniyadan yararlana bilərsən, Fəxri.